Siz heç vaxt donur ola bilməzsiniz. Yaxşı olardı ki, sizin istifadə etdiyiniz. Bəli, hətta qaysıdan belə evdə kimsə istifadə etməsin. Diş şotkanınızı heç vaxt və yaxud da ki, üz qırxanınızdan heç vaxt kiminsə istifadə etməsi məsləhət deyil, olmaz. Bilməm, de, maşından qırxırsınız yoxsa ülgücdə qırxırsınız. Adicə evdə ülgücdən üzünüzü qırxmırsınız, qoymuşsunuz ora. Oğlunuzdan onun, nə bilim kimdənsə gəlib. Onu heç vaxt kiminsə istifadə etməsi, diş şotkanınızdan təsadüfən səhv salıb, mağ belə yol verilməzdir, kimisə istifadə etməz. Gəlin, açıqlanacaq da. Əgər elədirsə, mən çıxım bu ölkədən, çıxım gedim da. Niyə? Başqa ölkədə? Siz diş şotkanınızı... Diş şotkan mənim özümün, ona heç kim istifadə eləmir. Bəli. O, aydın məsələdir. Üz qırxandı, yenə onu kimi. Bəs əli nə istəyirsiniz də? Bir dənə qabqacağı da ayırsınlar da, eləmirsiniz? Yox, qabqacağı, yox, yalan söhbət. Qabqacağın ora aidiyyatı yoxdur. Burada ancaq şəxsi gigiyenik vasitələrdən söhbət gedir. Qabqacağın ora dəxli yoxdur. Hansısa xəstəlikdən əziyyət çəkirsənsə, elə indi bizimlə əlaqə yarat. Müraciət xətti 055 220 10 09.